Salam dəyərli Bestom kanal izləyiciləri. Bu gün Dreamland Golf Klubda sizə kirayə villa təqdim edəcəyik. Gördüyünüz kimi villaların baxışı golf arenasına baxır və kiçik hovuzlar var. Bütün villaların baxışları hovuz istiqamətindədir. Villaların geniş həyəti var gördüyünüz kimi arxa tərəfidir və hovuz istiqamətinə baxışı var. Gəlin villanın içərisi ilə tanış olaq. Sahəsi 500 kvadrat metrdir və 5 yataq otağından ibarətdir. Gördüyünüz kimi bura bir yataq otağıdır. Yataq otağını tam göstərin. Yataq otağının özünə məxsus sanitar qovşağı var. Təqdim eləyin. Qeyd edirəm ki, ümumi sahəsi 500 kvadrat metrdir. 5 yataq otağı və bir qonaq otağından ibarətdir. Gəlin, digər otaqlarla tanış olaq. Bu hissə qarderobdur. Gördüyünüz kimi yığılıb. Buyurun. Burada və bu yataq otağının eyvanı çöl tərəfədir. Villanın girişinə xüsusi zövqlə yığılıb və buranın da özünə məxsus sanitar qovşağı var. İkinci mərtəbənin digər yataq otağı buradır. Gəlin burayla tanış olaq. Bu yataq otağında özünə məxsus sanitar qovşağı var və buranın da baxışı həyətədir. 3 yataq otağı ikinci mərtəbədə gördük. Gəlin birinci mərtəbə ilə tanış olaq. Birinci mərtəbədə geniş zal bizi gözləyir. Gəlin. Genişliyi ilə göz oxşayan qonaq otağını sözlə ifadə eləmək olmaz. Gəlin görüntülərə baxaq və buradan həyətə, hovuza mənzərəsinə baxaq. Qonaq otağından mətbəxə giriş var. Gəlin mətbəxi tam təqdim eləyək. Gördüyünüz kimi hər bir əşya və avadanlıqla təchiz olunub. Kirayə üçün tam şərait var. Gəlin bu tərəfdən qaraj və qaravul otağı ilə tanış olaq. Bu otaq qaravul üçün nəzərdə tutulub və yaxud da xadimə, təmizlikçi. Bura isə avtomobillə birbaşa evə daxil olmaq üçün qarajdır. Və qarajın çıxışında da bir məişət otağı kimi yığılıb. Gəlin birinci mərtəbədəki yataq otaqları ilə də tanış olaq. Girişdə sanitar qovşaqdır. Bura isə ayrı bir yataq otağı və ayrı sanitar qovşağı. Dəyərli izləyicilərimiz, ümumi sahəsi 500 kvadrat olan 5 yataq otağı, bir qonaq otağından ibarət olan villa icarəyə verilir və bu tip Dreamland Golf Klubda bir neçə villamız var ki, onlar da maraqlı olsa, ətraflı məlumat və baxış keçirmək üçün bizimlə əlaqə saxlayın. Təşəkkürlər.